Böyrək qaşı xəstəliyi regionumuzda tez-tez rast gəlinən və getdikcə say olaraq artan bir xəstəlikdir. Bu xəstəlik əsasən özünü qidalanma olaraq düzənsiz qidalanan insanlarda, bəzi dərman preparatlarını qəbul edən şəxslərdə, maddələ mübadiləsi pozulan insanlarda, oturaq həyat rejimi keçidən qeyri-aktiv insanlarda daha çox görsənir. Böyrək daşları əsasən böyrəkdə durğunluq nəticəsində nüvəsi yaranır və onun üzərinə get-gedə daş duzlar tökərək böyük həcmli daşlar yaradır. Bu daş böyrək içərisində tıxanıqlıq yaradarsa böyrək daşı, sidi axarında tıxanıqlıq yaradarsa sidi axarı daşı kimi müalicə olunur. Böyrək daşları öz görünmə nisbətinə görə günbəgün artmaqdadır. Hər gün müraciət edən 10 xəstədən 2-si, 3-ü böyrək daşı xəstəyi ilə əlaqədar müraciət edir. Bu xəstələri bacardığımız qədər konservativ yolla daşlarını salmağa, onların şikayətlərini keçirtməyə çalışırıq. Bəzi xəstə qrupları olur ki, artıq onlar gecikdikləri üçün aparılan müalicələr faydasız olur və bu xəstələrdə artıq cərrahi müalicə metoduna əl atmağa məcbur qalırıq. Sidi axarı daşlarının müalicəsi bugün üçün demək olar ki, az travmatik, daha az xəstəxanada qalış müddəti, daha az anesteziya preparatlarının qəbulu, əməliyyatdan sonraki bərpa dövrünün qısa olmasına görə daha çox qapalı əməliyyatları tərcih edirik. Demək olar ki, açıq etdiyimiz əməliyyat sayısı 5% səviyyəsinə qədər azalmışdır. Böyrək daşlarını müalicəsi, əgər daşın ölçüsü 7 mm, 8 mm qədərdirsə, bu daşlar konservativ yolla, santim yarıma qədərdirsə, 2 santima qədərdirsə, bu daşlar ESVL dediyimiz səs dalğaları ilə parçalanmaq yolu ilə, 2 santimdan böyük daşlarda isə daşın ölçüsünün böyüklüyünün həcmindən asılı olmayaraq, perkutan dediyimiz beldən deşilib daşların çıxarılması əməliyyatı aparılır. Perkutan əməliyyatı xüsusi rentgen cihaz altında beldən iynə vasitəsi ilə böyrəyin içinə daxil olunur və xüsusi tel vasitəsi ilə böyrəyin dəri ilə arasındakı məsafə genişləndirilir və alətlər vasitəsi ilə daş parçalanır. Parçalanmış daşlar tutucularla xaric olunur. Böyrəyin içini tam daşsızlıqdan əmin olunduqdan sonra əməliyyat bitirilir. Bu əməliyyatın üstünlüyü xəstələrin əməliyyat müddətinin qısa olması, əməliyyatdakı böyrəyə dəyən xəsarətin az olması, əməliyyat zamanı daşlar gözlə görülüb parçalandığı üçün ətraf toxumalara zərərin az olması və daşların görüntü altında çıxarıldığı üçün qalıq daşların olma ehtimalının az olması ilə üstünlük təşkil edir. Perkutan əməliyyatı bugün üçün böyrək daşlarının müalicəsində qızıl standart olaraq qalmaqdadır. Bu əməliyyat metodu artıq açıq əməliyyatların yerini tamamilə tutmuşdur və demək olar ki, açıq əməliyyatlar artıq böyrək daşları üçün aparılma sayı çox-çox azalmışdır. Əgər daş böyrəkdə müalicə olunmadan kiçik halda sidi axarına düşərsə, bu zaman sidi axarı daşı kimi özünü əlamətlər olaraq biruzə verir. Daşın yerləşdiyi yerdən asılı olaraq böyrəkdə qalça, qasıq və yaxud da xəyallar nahiyyəsində ağrı verə bilir. Xəstələrdə ürək bulanma, qusma, sidikdə rəngində dəyişiklik, hərarət artması kimi əlamətlərlə özünü biruzə verə bilir. Sidi axarı daşları da yerləşdiyi yerdən asılı olaraq müxtəlif müalicə metodları vardır ki, orta və aşağı üçdə birin daşları səs dalğaları ilə parçalanma ehtimalı az olduğu üçün bu daşlar qapalı yolundan sidik kisəsinə girilib, oradan sidik axarı vasitəsilə parçalanıb xaric edilir. Bu əməliyyat da öz ağırlaşma faizinin az olması,
xəstələrin əməliyyatdan sonraki ağrı ehtimalının az olmasına görə qızıl standart olaraq qalmaqdadır. Əməliyyat ümumi və yaxud da spinal anesteziya altında aparıla bilir. Bu qərarı anestezioloq verir və xəstə ilə razılaşdırıb, xəstənin istədiyi şəraitə uyğun olaraq istədiyi şərait yaradılır. Əməliyyatın sabahsı günü xəstələr artıq aktivləşdirilib və evə göndərilir. Ortalama xəstələrin işə çıxma, iş gününün itirmə günü ortalama 1-3 gün olur. Xəstələr demək olar ki, əməliyyatın sabahsı və yaxud da digər gün artıq öz işləri ilə rahatlıqla məşğul olurlar. Bugün üçün sidiya xarıdaşları da Azərbaycan ərazisi üçün çox endemik bir zonadır. Bu xəstəlik demək olar ki, qəbul etdiyimiz mayələrin tərkibinin keyfiyyətsizliyinə, qəbul etdiyimiz mayələrin miqdarının azlığına, oturaq həyat rejiminə, keyfiyyətsiz qidalanmaya, duzlu qidalara üstünlük verməyə və yanaşı olaraq bəzi dərman preparatlarının qəbuluna bağlı olaraq artım göstərilmişdir. Böyrək daşı xəstəlik olduğu üçün bu xəstələrdə daşı çıxartdım, ged artıq həyatını rahat yaşa demək olmur. Xəstələr yenidən təkrarlamaq şansı 1 il ərzində %50 ehtimalındadır. Yəni, xəstələr özlərinə nəzarət etməzsə, qidalanma, həyat şəraitinə verilən tövsiyələrə rəyat etməzsə, yenidən daş yaranma ehtimalı olur. Bunların qarşısını almaq üçün çıxarılan daşları tərkibini təyin edirik və bu tərkibə uyğun olaraq xəstələrimizə lazımdırsa dieta, lazımdırsa hər hansı bir dərman preparatları, həyat rejimini dəyişdirməyin qaydalarını başa salırıq. Demək olar ki, xəstələr bu deyilənlərə rəyat etdikdə artıq 90% hallarda daşların yaranmasının özləri həkimə getmədən qarşısını ala bilirlər. Xəstələrimizi 3 aydan bir ultrasəs müayinəsi ilə təqib edirik, sidiyə analizi veririk və yanaşı olaraq şübhələndiyimiz bir şeylər olarsa əlavə müayinə metodlarını əl atırıq. Xəstələr gündəlik qəbul etdikləri mayenin miqdarını 2 litrin üstünə çıxardıqlarında artıq demək olar ki, daşın yaranma prosesi 80% azalmış olur. Bəzi xəstə qrupları təsadüfi müayinələr nəticəsində böyrəklərində daş olduğu aşkarlanır ki, bu xəstələr əvvəldən heç bir şikayətinin olmadığını, heç bir əlamət vermədiyini və sonradan təsadüfi müayinədə aşkarlandığı üçün artıq böyrəklərinə ciddi xəsarət dəymiş halda həkimə müraciət edirlər. Bunların qarşısını almaq üçün xəstələrimizə mütəmadi olaraq 6 aydan bir check-up müayinələrdən keçmələrini, bu check-up müayinələr maddiyyat olaraq ciddi bir rəqəm kəsb etmir. Xəstələrimiz demək olar ki, gələn xəstələrdən soruşduğumuzda onlar özlərinə xərclədikləri pulun 10 qatını digər şeylərə xərcləyirlər, amma sağlıqlarına qarşı çox laqeyd olurlar. Bu sidi analizi, ultrasəs müayinəsi, 6 aydan bir elektrokardioqrama, bir terapevtin konsultasiyası ilə bir çox xəstəliyi əvvəlcədən vaxtında aşkarlayıb üzərinə düşərlərsə, xəstəliklər artıq onlara fəsad vermədən onlardan qurtarmış olarlar.